Qarabağın əsas qol silahı Olavio Juninho Beşiktaşın transfer hədəfidir. Yerli mediada yayılan məlumata görə İstanbul təmsilçisinin idman direktoru Samet Aybaba 27 yaşlı oyunçunu izləmək üçün Almanya'ya yollanacaq. Türkiyə nəhənginin rəsmisi Avropa Ligasında 8-1 final mərhələsinin Bayer Qarabağ maçını tribunadan izləyərək Braziliyalı futbolçunun çıxışını dəyərləndirəcək. Qeyd edək ki, Juninho Beşiktaşla yanaşı, Türkiyənin digər klubları Adana Dəmirspor və Fənərbaxçanın da maraq dairəsindədir. Ancaq yayılan məlumata görə Qarabağ futbolçunu buraxmaq niyyətində deyil. Xatırladaq ki, Ağdam komandası ilə müqaviləsi 2026-cı ilə dəyə olan Juninho, ötən ilin yayında Portuqaliyanın Şaviş kollektivindən 450 min avroya transfer olunub. Bu müddət ərzində 41 maça çıxan hücumçu 22 gol və 7 asistlə yadda qalıb.